Doktor Vüqar Pənahov, bugün və sabah 2 günlük bir kurs proqramımız var. Əsasən nəzəri və praktik hissələr olacaq. Nəzəri hissədə, eyni zamanda praktik hissədə də anterior dişlərin, yəni ön dişlərin konservativ müalicəsindən danışacağıq. Məqsədimiz əsas olaraq maksimum toxuma əl saxlamaqla, mühafizə etməklə daha estetik nəticələr əldə etməkdir. Doldurucu tərkibi az olan kompozitdir. Amma flow nədir? O da təsəvvür edin ki, normal kompozitlə bond arasında bir şeydir, doldurucu miqdarı var. Keçidi birdən-birə vermirik. Oldu, şey qoyuruq, bond qoyuruq, üzərindən şey az doldurucusu olan kompozit qoyuruq, sonra çox doldurucusu olan kompozit. Həkim stomatoloq Məmmədov Rövşən, özəl stomatoloji klinikada fəaliyyət göstərirəm. Seminarımızdan çox məmnunam. Vüqar doktorun işlərini onsuz da sosial şəbəkələrdə görüb bəyənmişik. İndi də kursda öyrənirik, yararlanırıq.